Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Gülüstan qəsəbəsində 5-4 torpaqda bir böyük sal, eyni zamanda 4 otaq olan, bax qarşıda gördüyünüz belə bir həyət evi satılır. Qiyməti 100 min manatdır. Qiymətində mən bildiyimə görə mütləq razılaşma olmalıdır. Hal-hazırda navesin alt hissəsini göstərirəm. Navesin alt hissəsi 14-ün 7-yədir. Kürsülüdür, evə daxil oluram. Sənədi çıxarışdır, yəni aslında xidmətdə alqı-satqa gedən sənəddir. Bundan başqa bu həyət evinin tikildiyi ilə görə yəni ipoteka yararlıdır. Hal-hazırda qapıdan giriş hissəsində yerləşirəm. Buranın yəni bax belə bir mini otaq kimi də başa düşmək olar. Eyni zamanda bu həmin dediyim 4 otağa aid deyil. Burası isə mətbəxidir. İstilik sistemi 2 minut qadır. İndi isə zalına keçirəm. Zalın uzunluğu 8, eni 4 metrdir. Dediyim kimi 4 otaqdır. Gülüstan qəsəbəsində yerləşir. Hal-hazırda otaqlardan birini görürsünüz. Bax bu cür böyükdür. Otaqların ölçüsü 3-ü də deməli 6-nın 4-ədir. Polu taxtadır, yəni başqa material deyil. 2 qat kubiklə hörülüb. Çox yaxınlıqdan deyə bilmərəm. Bağışlı insan Allah. Deməli, indi isə ikinci otağı göstərirəm. Bax, ikinci otaqda deməli 6-nın 4-ədir, bu cürdür. Bax, belə deyim, yaxınlıqdan, yəni çox sözünü deyə bilmərəm. 4 və 14 nömrəli marşrutlar işlər. Bundan başqa bildiyiniz kimi Gülüstan qəsəbəsində 12 və 14 nömrəli orta məktəblər yerləşir. Bax, burada zal kimidir, ancaq mən otaq kimi dedim, burada böyükdür. Bura isə 3-cü yaxud da 4-cü otaqdır, kör otaq yoxdur. Dediyim kimi qiyməti 100 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. İndi isə yenidən mən sizə, bax bura belə bir min otaqdır, harcısa 4-ün 4-ədir. Bu həmin otaqlara aid deyil. Navesin alt hissəsi 13-ün 7-yədir. Bax bura bağçasıdır, bağçasında təxminən 10-dan çox ağaç növ var. 4 tərəfdən kubiklə hörülüb. İndi isə deməli 2 ədəd hamamı var. Qarşıda hamamı təmirlidir. 2 tonluq su bak var, 2 tonluq baseyniniz var. Bax hal-hazırda deməli mən sizə hamamını göstərirəm. Gördüyünüz kimi təmirlidir. Bax belə bir həyət evinin qiyməti 100 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Qarşıda deməli baseynisidir. Bura isə yenidən bax belə bir hamam kimi bax belə bir yerdir. Qiyməti 100 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. Bax, burada yenidən, bax, belə bir otaq yerləşir, əldamı kimi. Bax, belə bir həyət evinin qiyməti 100 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır, sənədi çıxarışdır. Yəni, asan xidmət dalğı-satqa gedən sənəddir. Eyni zamanda bu həyət evinin tikildiyi ilə görə ipotekaya yararlıdır. Bax, belə, sizlərə uğurlar.